sus, kendi yanır gedek. Adın nedir? Tutu. Ne? Tutu. Yusif. Birinci kende çatan kimi bu kişiyi reddele geçsin. Bura bak Yusif. Onu tertemiz giyindirerem. Okumak, oynamak öğrenerem. Bizim için o kadar pul kazansın ki gel göresen. Bildin? Thank you.
Sen de bizimle gel Tutu. Karaca! Gözle! Karaca! Kaçın, kaçın! Ben senin dalınca kaydacağım Tutu. Sağ ol Yasemin. Hükmen kaydacağım Tutu. Karaca! Bas! Karaca! Tez ol! Geri! Yasemin Hanım. Bilmirəm. Yasemin'i görməmsən? Görmüşəm, görmüşəm. Çapıb getdilər o yolla. Cavan bir qaraçı ilə. Dağa sarı. Lənətə gələsən. Daha mənim sənətli bacım yoxdur. Sən ilansan! İlan! Bunu da al. Hani Yasemin? Ağlıyor musun sen? Ya! Ne oldu bu? Sayan bir görüm! Bırak şöyle! Et dur! Yusuf ağa, uşağına güzel! Çiğin bir küçük yan Yasemin! O ne? Kim bir sen? Hayırdır? Neydi sen? Senin oğlum! Bu sen adaleliğin! Kaç dur! Hayırdır? Bırak! Kaçmışsın sen? Yusuf, sen de kaçın! Bırakın diyem! Bırak! Kaçta! Ayşe, kaçta! Ağını başına yandar oğlum sana! Kaçta! Ver görüm ne adayı mısın? Yaxşı. Mən gedim kətdən çölə gətirim. Sənin üçün də şirini alaram. Dayan bir ayını tapım görsenin başına ne oynatacağım? Geri it küçüğü!
İşitirsen ayı dur. Ah, seni lanete gelesen. Bey, ovumuz ortaktır. Görürsen benim meşelerimde hele de ayı var. Olabilmez. Bu heyvan gelmedir. Ay Söğün Bey, bu ki el ayısıdır. Boynunda da zincir yeri var. Görmürsünüz. Belki de kabaklar el ayısı olup, indi vehşileşip onun dersini soyla. Sen kimsen? Aa, ben tanıyorum. Bunun hiç kimi yoktur. Hiç bilirsiniz nece oynayır. Onu bir karası kendi kendi gezdirir. O ayı da onundur. Yetim düşse daha yakşı. Kalar bizde. Konaklarım için okuyup oynayar. Mindirin ata. Ne buyurursunuz? Bu nedir? Bunun iz özü gidip, ben icazı vermemişim. Bu saat öz otağına aparın.
Saraçını nereden tapmışsınız? Meşeden. Kızım onunla dostluk edilir. Ne olar, kıza yazığın gelsin. Tehlikten bağrı çatlayır. Ahı danışmışız. Kıza ben terbiye veririm. Karaçını ise reddile geçsin. Kız burada kalacak. Buna bak. Onu vermene. Yok. Ben nece demişem, ele de olacak. Koy Pri babanın yanında kalsın Veselam. Hadice ile görüşmeyecek. Bildin? Akşamınız hayır. Akıbetin hayır. Pri baba. Yat kızım, yat. Dur çöreğimi ye kızım. Babacığım. Ne diyorsun bana? Ben ne eylemişim ki, hanım kızını benimle oynamaya koymur. Ona göre ki onlar devlet dediler, biz kasap. Sen Hatice ile görüşme kızım, onu yadından çıkart. Ondan sana dost olmaz. Ben ki biz iş görmemişim. Niye hanımı bana böyle acığı tutur? Ay seni kudurmuş kızı uyattın. Yok babacığım, ben hele tezden dururum. Laf yaşı kızım, bunun cana heyri var. Baba. Hocam. El üzümü hardayım? Ha, bak orada. Bulak başında. Ye kızım. Sağ ol balam. Tutu! Tutu! Ay tutu! Götür səbəti, nə qədər ki gün qalxmayayım. Gedək bağa, ağalar üçün meyvə yığaq.
Baba, tut. Çallarını derme kızım. Sabahınız hayır. Sabahınız hayır. Sabahın hayır. Otur kızım, otur. Sen gitme, bu saat kaydıram. Baba, beni dövsün ne yapar? Yok kızım. Gelmesen yakşıdır. Lord Clive'ın Plessy'de galebe çaldığı gün 25 İyul 1757. yıl, yani 150 yıl bundan evvel tesadüf edir. Miss Sara bakırsınız. Fikriniz mende olsun. Bu Hindistan'da Britanya hükümranlığının başlangıcıdır. O günden bu ülkenin halkları İngiliz Vice Kralı'nın himayesi altında hoşbaht yaşayırlar. Okuduklarımı tekrar edin. Hara bakırdınız? Siz cezalanacaksınız. Hatice, arvat sen tembih eləyib. İl anam da tembih eləyib. Gəl bura, tez. Necə gəlim? Ax, səni mənlə oynamağa qoymurlar. Sən gəl, gəl. Qapı bağlıdır. Bilmirəm. Ne güzeldir. Danış tutu. Hardansan? Ata anan var. Bilmirəm neden başlayayım. Bəs Xadice hanım? Tarix dersine fikir vermediğine göre cezalandırmışam. Bağışla məni, bir de eləmərəm. Bağışla ana, bir de eləmərəm. Yaxşı, sənə inanıram. Anacan, bağışla, gedək. Gedək, anacan. Yaxşı, gedək.
He, diyeceğim. Hara? Babamın otağına. Axı siz indi mənə ceza verəcəksiniz. Otur, sən ki bunu qəsdən eləmədin. Qızdırması var. Bəli də, indi sağ salamat uşağı naxoş eləyəcək. Uşaq səndən nə yaxşı şey öyrənə bilər? Neçə dəfə sənə demişəm ki, qızın tərbiyəsinə qarışma. Cəhənnəm ol. Yaşın biri, yaş. Aparın qızı otağıma. Hazırlaşın. Özümüz şəhərə gedəcək. Paşalı baş. Sənə nə olub kızım? Ata, çoxdan buradasan. Ha. Sən buraya gələndə qapı açıq idi. Yox, bağlı idi. Burada hiç kes yok idi. Kızım, benden nese gizlədirsən? Ata, hiç kese demezsen ki. Demerem. Hoş gelmişsiniz bey. Buyurun, eyler. Get Xadice ilə oyna. Mənə bax, amma qızı çox yorma ha. Gedin. Thank you.
Göster görek. De görüm oynamağı sana kim öğretip? Onu benden soruş. Oynamak ona Karaca kızı öğretip. Daha ne sözün var? Harda ne vakit?
Mən ki icazə verməmişdim onlar görürsün. Mən icazə vermişdim. Mən. Bu evdə ağa kimdir? Mən ya sən? Hüseyin bəy. Xanım, sizi inandırıram ki mənim qızım da belə oynaya bilsəydi, özümü ən xoşbaxt adam sayardım. Mən saymıram. Ay Pərcahan xanım, uşaqlar oxumaq, oynamaq, şənlənmək üçün yaranmışlar. Mən demirəm ki mənim qızım oynamaq bilməsin. Ancaq Mehdi ağanın nəvəsinə yaraşmaz ki bir qaraçı ilə durub otursun. Hədicəm! Siz oranı axtarın. Gedək. Bir şey olmaz. Yaxşı baxın. Baba. Su. Uzan kızım. Narahat olmayın. Uşağın heç bir qorxusu yoxdur. Azacıq hərarəti var. Keçib gedər. Sabah səhər tezdən onu şəhərə aparmağa məsləhətdir. Bəli. Bilirsiniz, uşağın dodağında yara var. Elə oradan da zəhər onun qanını işləyib. Onu sizin arvadınız eləyib. Doktor, bəyin qızını ölümdən qorxutmaq üçün. Sus! Heyvan! Sən buna bir bax. İndi dərənin bir dilənçisini mənim qızıma tay tutacaq. Mən sənə göstərirəm. Mən qıza dərman yazaram. Yadınızdan çıxmasın, hər iki saatdan bir ona bir xorək qaşığı içir dərsiniz. Qız möhkəmdir. Ümidimizi kəsməyək, sağalar.